ibarətdir bazı ruhşandır. Qədir bilən xalqımız onun dəyərlərini hər zaman ucaqlarda saxlayır. İndi isə sözü Gürcüstanın Şərəf Ordenli şairi, sazımızın, sözümüzün, kəlayımızın, könlümüzün putası Saadet Qutamızı dəvət edək. Saadet Qutamız bugünün həm məqsədçidir, həm matavarıdır, həm də mübarətdir bazisidir. Nə şana əyilib, nə də şöhrətə, çevirib yönünü uca qüdrətə, çatıb el içində ali hörmətə, haqq sözün binası Saadet Quta. Onun könül adını öz dərgahı var, sevdalı könlünün söz dərgahı var, baş keçid adında qibləgahı var, sevginin dəryası Saadet Quta. Haqqdan şair ona tərif nə gərək, gəh kəş bacaraq sevgimizi göstərək, Saadet xanım, bugün yollarımıza gül dizək, dünyalar dünyası Saadet Quta. Saadet Quta, buyurun əzizimiz. Əziz Cəlləbat xalqı, öz aqilinlə, aliminlə, şairinlə, qonaqpərvərliyinlə, nəğməkarınla, sənətkarınla, nəinki Azərbaycanla, bütün türk dünyasında sevilib seçilən cəllabatlıları ürəkdən salamlayıram. Mən valla tarixini deyə bilmərəm, bir dəfə toyd olmuşam, Solmaz xanım gətirib ki, olsa yiva. Mən bu xalqdan o qədər mehribanlıq görmüşəm ki, evi gidəndə aldığımız nəməri apara bilmirdik. Yəni bu xalqın bir nümayəndəsi, bir oğlu kimi mən Vüsal balamdan fəxr edirəm. İnanın, dərd məni üzərində, həyat məni üstürəndə mən Vüsalın səsini eşidəndə ruhum dincəlir. Allah onun anasına baş atan deyilsin və bütün cəllabatlılar onunla fəxr edə bilər. Min dəfə kəhəyə getməkdənsə bir könül al. O bütün könülləri ala bilir, Allah bacarır. Deməli, bu cəllabat evladıdır, bu torpaq yetirib onu. Bunun qanında, bu cəllabatlıların canında, qanında mehribanlıq var. Bax, şair ilə gəldi ki, mənlə görüşməyə valla, elə bildim ki, dünya madiyirdi. Allahdan arzum budur ki, bu xalqın, bu millətin üstündən qara buludlar aralansın. Allah prezidentimizə can sağlığı versin. O dəmir yumruğu həmişə dəmir olsun. Düşmənlər qarşımızda xar olsun. Həmişə qalib olaq. Qalib bir xalqın evladı kimi üzümüz, ağ başımız uca olsun. Heç bir ana bala itirməsin. Ana öz oğlunu sülhün keşiyində durmağa göndərsin əsgərliyə. Düşmən gülləsinə tuş olmağa yox. Bu dünyada ən ağır dərddə analarımız çəkir. Allahın özü düşmənin cavabını versin. Biz bugün Mirvari xanım sayəsində buraya gəlmişik. Mirvari xanım, mən onu şəxsən tanıyırdım, özünü tanıyırdım. Yaxşı ki, tanımışam aqilləri, o dəryalardan bir damla götürə bilmişəm. Mirvari xanım, gözəl ana, gözəl şairdir, gözəl vətənini sevən bir Azərbaycan qadınıdır. Onun danışığı da layiqdir, inanın ki, insanın ruhunu dincəldirdi. Bəli, bəx şair də dedi ki, o çox köyrək olmuşdu. Xalqımızın başına gələn o faciədən sonra Mirvari xanım elə köyrək olmuşdu ki, bir dəfə məni görəndə elə ağladı hönkür-hönkür. Dedim, Mirvari xanım, niyə ağladınız, nə oldu belə ağladınız siz? Dedi ki, Uta xanım, qocalanda, yaşına dolanda bilərsən, mən indi el dərdi çəkirəm, pək öz dərdimi yox. Mirvari xanımın poeziyasını hansı bir tərəfə çevirsən, hansı bir nöqtəyi nəzərlə baxsan, görərsən ki, könlündə yersən. Ana haqqında, vətən haqqında, anam yadına düşdü. İnan, insan o qədər kövrəlir, 5 yaşında kövrəyə dönürsən ki, Mirvari xanımın elə oxunmasa da, elə şeir oxuyanda kövrəlirsən.
Hamının evində toy olsun, Allaha diləyim odur. Evimizə gəlin gəlin. Hansı bir səmtə çöylesən, Mirbari xanımın orada özünün, sözünün naxşı olur. Güllü xanım çox sağ ol. Güllü xanım çox nə tərqin, qoçaq qadındır, qəhrəman qadındır. O elədiyi işləri valla, bəlkə də beş adam yığılsa bacarılmaz. Bir dəfə onu evdə tapmaq olmaz, bir dəfə onu istirahət elədiyini görmərəm. Elə həmişə, bu nə deməkdir, bu xalqa yanılmaq deməkdir, bəxtiyarın olmasın, şanınla varlığı yanılmaqdadır. Güllü xanım, mən sənə can sağlığı, uzun ömür və xalqına xidmət arzulayıram. Qadın olasan, şair olasan. Gönlünə nur verər, gözə görünməz. Söz ölçər, söz biçər, şair analar. Gah yanar, gah sonar, bizə görünməz. Dərd yiyər, qəm içər, şair analar. Olmaz bu dünyada nə tacı taxtı, gülməz üzünə heç zaman baxdı, hələ çoxlarının xəbəri yoxdur, lələlər, düz içər, şair analar. Vətən deyiləndə gedər sadalar. Şehrini bala tək bəslər beşikdə, gecə də gündüz də durar keşikdə, havalı dolanar evdə eşikdə. Vay dərər, gülərkən şair analar. El qınarı, ər tənəsi dərd olar. Düşmənə sərt mərdə eləm mərd olar. Canay yutar, iki gözü dörd olar. Gör nələrdən Allah rəhmət eləsin, ruhu şam olsun. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı arzu duyuram. Al bayrağın şəhid qanı, yurt torpağının şəhid canı, şəhidlər vətən qurbanı, ölməzliyə yetən deyin, şəhidlərə vətən deyin, vətən deyin. Hamımız borçluyum, bir qarış torpağımız da şəhid qanıdır. Allah onların ruhunu şad eləsin, qanları yerində qalmasın, ömrü boyu, tarix boyu qalmasın. Mənim ürəyimə Azərbaycan çək, yaz bütün şəhidlər adını rəssam. Bağlı xan arası o dəli külü söndürsün dərdimin odunu rəssam. Çək güllü gölkəmin göyçək yüzünü, dərbənd borçalını, Təbriz özünü, küllü Qarabağ cıdır düzünü, bütöv çək, sən onu var yurdunu rəssam. Göstər bəs qalanı, ağrı dağını, bu taydan o taya öz torpağını, güllü bahçaları, bağlı dağını, bəlki de tamını, dadını rəssam. Sazım göy tanrıdan, çək göydən gəlsin, bayrağım ulduzdan, o aydan gəlsin, babam at belində altaydan gəlsin, çək mənim yenilməz. Ordumu rəssam, meydana türk nişanı çək, namərd oynadanmaz, atını rəssam, mütövçə, mütövçə, utanın yurdunu rəssam. Allaha diləyim, odur ki, Azərbaycanı mütöv görək. Sağ olun, var olun.